Bugündən Respublikanın bütün asan xidmət mərkəzlərində qida sahəsində çalışan sahibkarların qeydiyyat prosesinə start verilib. Sahibkarlar asan xidmət mərkəzlərində sertifikatlaşdırma və qeydiyyat pəncərəsinə yaxınlaşaraq qeydiyyat üçün sənədlərini təqdim edə bilərlər. Ərizə formalarını müvafiq qaydada doldurmalıdırlar. Hüquqi şəxs kimi müraciət edirsə, reyestrdən çıxarışını təqdim etməli. Fiziki şəxs kimi müraciət edirsə, şəxsiyyət vəsiqəsini təsdiq edən sənədin surəti, vergi ödəyicisi olduğunu təsdiq edən sənəd, hüquqi şəxslərdə də yenə vergi ödəyicisini təsdiq edən sənəd və mülkiyyət hüququnu təsdiq edən sənəd təqdim etməklə dövlət qeydiyyatına alınma ilə bağlı ilkin müraciətini edə bilərlər. Müraciətdən nə qədər sonra qeydiyyata alınırlar artıq sahibkarlar? Nəzərinizə çatdırmaq istərdim ki, ümumiyyətlə, istər sənədlərin qəbulu və yekun sənədin verilməsi 7 iş günü ərzində həyata keçirilir. Amma onu da nəzərinizə çatdırmaq istərdim ki, yeyinti məhsulları haqqında qanuna əsasən, ümumiyyətlə, müəssisə dövlət qeydiyyatına alınarkən mütləq ekspertiza həyata keçirilməlidir. Yəni, müraciətdən sonra yerində baxışın həyata keçirilməsi, zəruri hallarda laboratoriyaya, orada nümunələrin götürülməsi, laborator analizlərə cəlb olunması və nəhayət yekunda reyestrdən çıxarışın təqdim edilməsi. Yəni, bu mərhələləri əhatə edir. Biz artıq 5 ildir fəaliyyət göstəririk bu istiqamətdə, ölkəyə ixrac edirik, əsasən Moskva şəhərinə. İşlərimiz yəni ki, yaxşı gedir şükür Allah. Demək olar ki, ölkədə demək olar ki, ən mal ixrac edən, ən iri həcmli göstəricilərdən göstərən bir şirkətlərdən biri. İnşallah bir indi təzəlikcə bu sistemdə dəsə dəyişiklik oldu. O ilə əlaqədar biraz problem yaşadıq. Özümü tez çatdırdım asan xidmətə ki, işimizi həll edək. İnşallah gözləyirəm ki, tezliklə həll olunacaq məsələmiz. Qida, qeyri-qida fərq etməz. Yəni, biz sertifikatlarla bağlı müraciət etmişik. İnşallah ümidvaram ki, asan xidmətdə bu proseslər daha yaxşı olacaq, daha operativ olacaq. Çünki biz əvvəl çox əziyyət çəkirdik, vaxtımız uzanırdı. İndi daha operativ, daha çevik olacaq hər şey. Qeydiyyat üçün müraciət etmiş sahibkarların müəssisələrinə Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssislərindən ibarət xüsusi qrup göndərilir. Mütəxəssislər yerindəcə qida məhsulları ilə tanış olurlar. Qida məhsulları sahəsində çalışan sahibkarların qeydiyyatının aparılmasının bir üstünlüyü də yaradılmış şəbəkə vasitəsilə məhsulun alışını və satışını təşkil edən mağaza və ya hər hansı bir qurum həmin məhsulların Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qeydiyyata alınıb-alınmaması və məhsulun satışına icazə verilməsi ilə bağlı məlumat əldə edə biləcək.